Selamun aleyküm kardeş, ne diyorsun? Çok güzel kalırız. Hadi ben sizi her kutbanı izleyelim ama özümüzde şu çoğu daha Allah bir yolcusu yok. Siz kutbada demiştiniz ki ben bir an bir hadise orada baş verip istedim, ben de ondan şu an. O insanlar ve bütün dünya bilsin ki Azerbaycan savaşı hak savaşı. Allah savaşı yani, onu demek istedim. Konkret olarak Allah'ın ayinleri orada icra olunurdu. Bir memleket oldu ki Şuşa girəndə məzun qız təyinatlıyam. Latın koridoruna çatmamış psikiyaya düşdü. Qarşıdan da psiko var idi, arxadan da psiko var idi. Bir müddət sonra arxadan atış gəldi. Bir də Latın koridorunun özündən atış gəldi. Biz də heç bir ateş açmadıq da, yəni ancaq onlar atdılar, yer bildirmədi, ancaq onlar bizə ateş açardılar. Güllə hər tərəfdən yağırdı da, yəni yağış kimi yağırdı həqiqətən də. Sözüm onda yox. Biz orada heç bir ateş açmadıq. Bircə mən onu demək istəyirəm ki, həqiqətən də həyatım boyu inanmıram bu dadı bir də dadam. Orada bizə komanda verdilər ki, hamı yalan olmasın, onlar yarım saat bizə ateş açdılar, yarım saat. Yaralımız da oldu, şəhidimiz də oldu. Dağın başında da ya ölüm idi, ya da ki, nə bilim, Şuşa idi, yəni bizim qərarımız o idi, oldu. Su, nə çörək yemirdi, day taqətimiz də qalmamışdı. Amma yenə də qeyrətimiz imkan vermirdi, yəni. Həmişə, hər an, hər dəqiqə hamımız Şuşa deyib, ölüm deyirdik, yəni Şuşan almalıydıq. Orada bizə komanda verdilər ki, hamı qalxsın ayağa, ucadan Allahu Ekber desin. Ağa, orada Allahu Ekber dedim. Bu vaxta qədər namaz qılmışam. Ömrümün sonuna qədər də, bilmək olmaz indi həyatım olacaq, sonuna qədər də namaz qılsam, deyərəm bəlkə o Allahu Ekberdən aldığım ləzzəti Allahın da olsun, almaram da, yəni almamışam, yəni həqiqətən də həyatımda. Siz bir xütbədə dediniz ki, orada hər yerdə Allah idi, yəni həqiqətən də bu həqiqətdir. Bunu siz orada olmaya deyirsinizsə, siz özünüz də nə bilmək, Allah sizə nə verib onu Allah bilir. Yəni biz onu gözümüzdən gördük, siz onu görməyə onu dediniz, elə bil ki sinəmizə yağ kimi yayıldı o söz ki, həqiqətdir bunun dediyi kəlmə də. Allahu Ekber'in orada o qədər ləzzət oldu ki, mən orada Şuşa məscidində ilk dəfə azan verdilər. Qismət olmadı mən azan verəm, mən demişdim ki, mən verəcəm. Prosto yaralım var idi, yaralılar daşıydım. Ona görə də orada qismət, amma Şuşa məscidində namaz qıldım, Allah sizə də qismət edəsin orada namaz qılmağı. Hacı tamam başqa bir dadı var idi, yəni elə bir dadı var idi ki, andı Allahın izzətinə. İnsan özünü saxlaya bilmir də, yəni, valla, insan özünü saxlaya bilmir, ağlamaq, ağlayır dajı. Yəni, neçə illər sonra uşaqlığımdan elə adını eşitdiyim Şuşa, Şuşa, şəkillərdə gördüyüm, nətər deyim, Şuşanın qalası, Şuşanın məcidi, onun içində tək ki, heç kim yox, bir Allah, bir sən bir məciddə getdim, Allah qismət elədi, namazda qıldım. Sizin hər biriniz üçün, bizə duası olan qardaşlarımız üçün və yaxud da ki, bu Azərbaycan xalqı üçün dualar elədi orada, şükür olsun Allahın birliyinə. Bu xalq üçün hacı onu da demək istəyirəm ki, min canım olsa, mən bu xalqım üçün keçməyə hazıram yəni. Ölüb yerindən dirilsəm, yenə də keçməyə, bu canımdan keçməyə hazıram. Bu xalq həqiqətən də mərd, cəsur, qeyrətli. Çünki bu xalqın əbəlfəzi var, hər yerdə demişəm. Avropanın ona görə demişəm qeyrəti olmur ki, çünki onun əbəlfəzi yoxdur. Bizim əbəlfəzimiz var deyə biz qeyrətliyik. Öpürəm ağa səni, özünə yaxşı bax, hər an bizim üçün duası olur. Yəni, xahiş edirəm bu qutbədə. Yəni mən özüm üçün demirəm, bunu mən ötər deyim, mən adım talan, adım da işləmədim sizə, deməyəcəm də. Adım deyilməsi heç vacib deyil. Amma onu deyim ki, mən istəyirəm ki, bunu dünya bilsin, sizin səsiniz dünyaya yayılır, eşidilirsiniz səsiniz. Bilsin ki, Azərbaycanın bu savaşı haqq savaşı idi. Öpürəm ağa sən, özünə müğayyət ol.